Bu çarpayı, bu yataq sizin də? Bəli. Hal-hazırda sizə fəxr ediləsi bir şey göstərəcəm. 19 yaşındakı adının bilinməyini istəməyən bu qızın 650 bal yığıb hüquqda oxumağı çox fəxr olunası bir şeydir. 650 bal sadəcə bu otaqdan çıxıb bu qız, burada yaşayıb. Çox çətinlik çəkmişəm. Yəni olub ki, bəzən heç yol pulum da olmayıb dərsə getmək üçün. Çətinliklərlə bu yerlərə qədər gəlmişəm özüm. Gördüyünüz bu evdə bizi çağırıblar. Salam, necəsiz? Yaxşısın. Sizi təbrik edirik əvvəla. Qızınız belə savadlı. Sağ olun. Həqiqətən inşallah gələcəyə Azərbaycana faydalı bir insan olacaq, yetişəcək. Onu bu çətinliklərdən necə böyütmüsünüz, necə? Belə də kasıbçılıqla, zulmla mən onunla həm ata olmuşam, həm ana olmuşam, böyütmüşəm. İndi istəyiniz nədir? İstəyirəm ki, bu evim düzəlsin, bu qızımı məktəbi qutarsın. Sonra. Sizin nəsə bir səhətinizdə problem var, nəsə? Var biraz əsəbim də biraz xəstə. Hə, nevroloji xəstədir, bildim. Dostlar, bura baxın. Burada biraz nə idisə deyə bilərsən. İstəyim o idi ki, evimiz pis gündədir, təmir olunsun. Hal-hazırda neçənci kursdasan? 3-ə keçdim. İmtahanları verə bilmirsən hamısını? Bəli. Həqiqətən halal olsun. Çox sağ ol. Bu günə kimi heç bir kəsir olmayıb ha səndə. Yoxdur. İstəyim oldu ki, yaxşı qiymətlərlə universiteti bitirim və yaxşı bir işə qəbul olum, həyatımı başdan özüm qurum. Hamı 5 manat, 10 manat göndərsin və çekləri mənə göndərin. Bir-bir hamınıza təşəkkür yazacağam inşallah. Hamınıza minnətdaram və göndərin 2 həftə mənə vaxt verin. Bunların evini sıfırdan təmir eləyək. Ustalarla danışmışam. Material verin, siment verin, qum verin, kubik verin, televizor verin, paltar yuyan verin, soyuducu verin. Kimin gücü nə çatır onu versin. Amma ev məsələsində 4-5 min pul lazımdır buranı dəyişməyə, yeni əşyalar almağa. Sizlərdən xahişim odur. 5-10 manatınızı bu qızdan əsirgəməyin. Gəlin dəstək olağın, bir dənə faydalı insanı ortaya çıxardağın, bir dənə faydalı insanı cəmiyyətə, Azərbaycanımıza qazandırağın. Bu boş-boş insanların reytingi super, maşınları super, lazımsız insanların geyimini də verirsiniz, keçimini də verirsiniz.